Fransanın Sergi Pontoise məhkəməsinin Arnavilin işğal altında olan Xocavənd ilə dostluq haqqında xartiyasını ləğv etməsinin ardınca Qrenobl İnzibati Məhkəməsi tərəfindən bənzər qərarın çıxarılması separatçı rejimin beynəlxalq miqyasda tanınılması cəhdlərinin iflasa uğradığını göstərir. Qərar eyni zamanda beynəlxalq ictimaiyyətin separatçılıq meyllərini qınamasının növbəti təzahürüdür. Azərbaycan Respublikasının prezidentinin və birinci xanımın, birinci vitse prezidentinin son zamanlar Fransanın içərisində Azərbaycana qarşı baş qaldırılmış qüvvələrin o işləməsinlə bağlı Azərbaycana qarşı yaranmış o xoşa gəlməyən proseslərin qarşısını alınması, rəsmi səfərlərin təşkil olunması, ən yüksək səviyyədə rəsmilərlə görüşlərin keçirilməsi, onların Azərbaycana dəvət olunması, izahatı, həqiqəti izah edilməsi, bax belə bir gözəl nəticələrlə bizi ruhlandırır. Xartiyalar Fransanın xarici siyasət kursuna və beynəlxalq öhdəliklərinə ziddir. ATT Minsk qrupunun həmsədrlərindən biri kimi bu ölkənin bitərəfliyini şübhə altına salırdı. Aydın görünür ki, Azərbaycanın milli maraqlarının qorunması xaricdəki söyüş müxalifətinin proqramına daxil deyil. Onlar Azərbaycan dövlətinə, hakimiyyət nümayəndələrini təhqir edir, lakin ümummilli məsələlərdə susurlar. Xaricdə yaşayan və milli mənafelərdən danışan şəxslərin belə məsələlərdə susqunluq nümayiş etdirməsi onlarda heç bir milli təəssübkeşliyin olmadığını göstərir. Bir qrup kimisi əlində pulun mu nəyinsə hesabına Azərbaycan hakimiyyətinə, Azərbaycan iqtidarına çamur, ləkə, böhtan atan adamlar bu hadisəyə münasibət bildirmirlərsə, demək həm də millətə qarşı, xalqın əldə elədiyi uğura qarşı müxalifətdə olan adamlardır. Buradan bir daha aydın görünür ki, bu ünsürlərə pul məhz Azərbaycanı gözdən salmaq üçün ayrılır. Ülviyə Zülfüqar, Aytən Əhmədova, Ramin Şahbazov, ATV Xəbər.